Salamlar. Axşamınız xeyir. Yaxşı, United Coffee Beans'in dəstəyi ilə növbəti münasibəti çəkirik. Əslində biz bu münasibəti əvvəlcədən çəkməli idik. Sonra Türkiyə getdik, gəldik. Sonra korona, bayram, hə, bayram tədbirləri falan oldu. 7 gün bayram tədbiri, şey tətili. Niyə bu qədər olur bu tətil? Biz özü də bütün dinlərin tətilini qeyd edirik. Türklər məsələn Novruzad eləmir də. Biz hər şey. Novruz indi bizim düş. Əslində Novruz. Nəyə gəlir ki, Novruz daha şeydir. Belə idi. Doğma. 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 Düzdür, mən şəkər bura paxlava yemirəm. Mən də yemədim bu il. Anam yəqin ki, evdə eləyib, özü üçün eləyib. Bilir ki, mənə göndərməyə mənası yoxdur. Elə ki, uşaqlar nənəsi gələ gedəndə onlara gizlin-gizlin verib ki, aton gir bilməsin, tez elə yıqdar. Çox qədər şəkər-şəkər dizində adam qorxur yeməyə şəkər burası. O, rafinə edilmiş... Sıfıra, heç yemədim, heç. Yəni, rafinə edilmiş şəkərlər, bunlar insanın beynini balacalaşdırır. Navaq çəkirik. Şəkər. Şəkərlə bağlı. Hə, mən bir də story şeydə yazırlar. İnstagramda nə vaxt çəkirsiz şəkəri də? Yəqin ki, bugünlərdə çəkəcəyik. Hə, yəqin ki, bugünlərdə çəkəcəyik. Zaten biz bir televiziya şeyinə rutininə dönmüşük də. Hər gün bir də video. Bu biraz bir tərəfdən yaxşıdır, bir tərəfdən şey deyil. Yüklənmiş kimi ola bilərik, amma sağ olsun patronlarımız. Patronlarımızın sayı artdıqca indi siz ekranlarınızda hal-hazırda bu videonu izləyəndə neçə patronumuz var, onu görürsünüz. Patronların sayı artanda şəkər də olacaq və ya digərləri də olacaq. Bəs sən yazmışlar, Tural patronlar haqqında dedi, sanki hədələdi filan elədi. Bunun bir dənə səbəbi var, mən deyim. Biz bir video hazırlayırıq. Bir məhsuldur bu. Bunun üçün bir intellektual yükümüz var. Bir vaxtımız gedir. Birincisi buna zaman gedir. Bəli. İki resurs gedir. Üç pul gedir. Ən azından işıq pulu gedir buna. Belə, belə sadə dildə desək. Bu otaqda olan, studiyada olan elementlərin hər biri bir puldur. Və biz patron ona görə deyirik ki, siz bizim patronumuz olursunuz, biz sizin işçiniz oluruq. Siz sifariş verirsiniz ki, bizə bu videodan hazırlaq. Mən gəlib kitab oxumayım, search eləməyim. Sən tap, gətir, mənə bir intellektual qidalandır. Bəli. Və mən bu intellektual əziyyəti çəkdiyimə görə, videoda əziyyət çəkdiyimə görə, bunun bir qarşılığını almalıyam da. İki qarşılıq var. Ya sponsor, ya da çoxlu sayda patronlar. Əgər çoxlu sayda patronlar olarsa, indi məsələn tutaq ki, 500, 1000 patronum olarsa, 1500, adam var 30.000 patronu var. On sponsor lazımdır. Daha rahat, daha individual və toxunulmadan fikirlərini bəli, bəli, bu yazılı edir. Surətdə ola bilər, audio şəkilində ola bilər və video şəkilində olar. Yəni, mən bir məzmunu istehsal edirəm. Və bəzilər deyirlər ki, bu pulsuz olsun. Reklam da olmasın. Mənə yazıb ki, ay, reklam. Bilsə, reklam pis bir şeydir. Bu deməkdir ki, bizim gördüyümüz işin reklamçı tərəfindən qiymətləndirilməsi var. Məsələn üçün, United Coffee Beans bilir ki, biz yaxşı bir iş görürük. Bu yaxşı işi yaxşı izləyənlər var. Niyə də orada olmayım? Zaten kofi içirsən sən. Sənin üçün şeydi var da, yəni biz sənə istiqamət verir ki, United Coffee Beans-dən kofi içə bilərsən. Yəni, Bakıda olan nöqtələrini. Bir ümumiyyətlə biz artıq bir neçə şirkətə də yox demişik. Hə. O tərəfi də var. Yəni, hamı da gəlib söhbətgaha sponsor olmur. İzah edə bilirəm. Təbii ki, biz onun bir filtrin, bir bariyerin qoymuşuq hansısa şirkətlər. Yəni, o da biz Türkiyədə bir kitab aldıq, influencer kitabı. Bəli. O da deyir ki, hər şeyə razılaşmaq lazım deyil. Çünki sən pula görə kiməsə razılaşarsan, sonraki uzun vadədə sən peşman olarsan bu razılığı verdiyinə görə. Doğru. Ki, mən bu şirkətlə niyə işlədim? Yox, mənim öz başımdan keçib də. Elektron siqaretlərlə bağlı. Hə, yəni, reklam, okey, deyə pul var, başa düşdüm. Yəni, hər şey pul deyil sözün açıq. Amma burada bir empatiya qurmaq lazımdır da. Yəni, bu adamlar bir video eləyirlər. İşlərinin, həyatlarının bir zamanını ona həsr edirlər. Nəsə öyrətməyə, nəsə bölüşməyə çalışırlar. Bunun qarşılığı olmalıdır. Nə mənim atam milyonçu olub, nə də ki, sənin valideynləri milyonçu olublar. Bizim empatiya gücümüz səncə nə səviyyədədir? Biz empatiya qura bilmirik. Biz bir ola bilirik müəyyən bir ideya uğrunda. Amma çox təəssüf ki, empatiya qura bilmirik. Yəni, empatiya kiməsə yazığın gəlmək deyil, empatiya
özünü başkasının yerinə qoymaqdır. Bizim cəmiyyətimizdə yaranan bu problemlərin bir çoxu ona görə gəlir ki, biz özümüzü digərlərinin yerinə qoymuruq. İndi məzmun istehsalından başladıq. Tutaq ki, sən bir video eləsəydin. Mən deyirəm, Tural, niyə reklam edirsən? Tural, sən verilişində reklam çoxdur, filan deyirsən. Ha. Okey, sən yaxşı bir veriliş elə. Sən fikirləşməyəcəksən bundan pul qazanmağı. Fikirləşəcəksən də normaldır. Yəni, pul, insan pul qazanmaq istəyi normaldır. Deməli, onda reklam yerləşdirilməsi də normaldır. Hə, əgər onun yerləşdirdiyi reklam... Sovetdən qalıb pul qazanmağın pis bir şey. Qol çomaqlara qarşı... Ki, pulun çoxluğu çox yaxşı bir şeydir. Ona qol çomaqlar deyirlər, qulaq deyirlər. Deməli, bu qol çomaqlara qarşı 30-cu illərdə böyük bir represiyalar oldu Sovet İttifaqında. Əslində, qol çomaqlar qalsaydı, Sovet İttifaqı indi Çin kimi idi. Həm bir sosializm tərəfi var idi, kommunizm tərəfi var idi, bolşevizm tərəfi var idi, həm də bir kapitalizm tərəfi var idi. Fərdi mülkiyyət. Zatən dünya iqtisadiyyatı da sübut edib ki, fərdi mülkiyyətdə olan istehsal daha güclüdür, nəinki hər şey dövlətin əlində olanda. Çox sadə bir misal gələcəm, mən heç kimin bostanına daş atmıram, əvvəlcədən deyirəm. Heç kimin bostanına daş atmıram. Amma var Azərbaycanda dövlət televiziyaları, dövlət televiziyası, var özəl yayımçılar. Götürür qoyuruq tərəziyə. İndi təbii ki, aşağı yuxarı şeydir. Əgər bir özəl yayımçı bir layihədən yaxşı pul qazanırsa, o layihəni çox yaxşı edir. Super edir. Çünki bilir ki, oradan maddi bir şey var. Dövlət sifarişinə olan bir çox şeylərə bax, onun keyfiyyəti daha yaxşı ola bilərdi. Məsələ nə olub? Qardaş, mən bunu işləsəm də 5 manat alıram, işləməsəm də 5 manat alıram. Dövlət sifarişlərində adətən belədir. Amma özəldə belədir. İş vicdanı deyiləndə bir şey var da. Sən əgər jurnalistsənsə, yəni sən, mən belə iki jurnalist var da, çox hörmətim var. Mən liseyt tələbəsiyəm, mən ruslardan bir misal çəkə bilmirəm. Cüneyt Özdemir ya da Nevşin Mengü. Mengü daha doğrusu. Sən bunlardan sifarişlə belə olsa, pis röportaj ya da pis məqalə, pis danışıq gözləmirsən. Adamın bəlli bir keyfiyyət limiti var, səviyyəsi var və o limit ətrafında uzaq başı. Dolanıb gətirir. Sən misalı gətirirsən Türkiyədən, hansı ki kapitalizm ənənələri olan bir ölkədir. Azərbaycanda elə deyil. Azərbaycanda uzun müddət, 70-ci illərdə, 70 il müddətində, Sovet hakimiyyətinin dövründə sən işləsən də 5 manat idi, işləməsən də 5 manat idi. Sən o torna çı kimi çalışanda, o şeyin arxasında, olduğu müddət ərzində 8 saat işləyirdin, yenə də 5 rubl alırdın. Biri 8 saatin ərzində yola verə bilərdi, real olaraq 3 saat işləyirdi. O da 5 rubl alırdı. Sovet İttifaqında belə bir şüar vardı, hər kəsə əməyinə və hər kəsə biliyinə görə, amma reallıqda o həyata keçirilmirdi. O bizə gendən keçib. Çox təəssüf ki, bizdə belədir. Mən, bizim müəllimlərimiz deyirdi məktəbdə. Deyir, mən bu dərsi desəm də sənə 200 manat maaş alıram, deməsəm də 200 manat maaş alıram. Və onun nəticəsində öyrənən tələbə gəlir. O bilir ki, dostum, mən bu reportajı yaxşı eləsəm də bu pulu alıram. Yaxşı eləməsəm də bu pulu alıram. Bəs bunun layiq ya bu şey mənə layiqdir duyğusu ilə nə dərəcədə bağlantısı var? Məsələn, indi Sokrata əxlaq peyğəmbəri deyirlər də, Sokratdan soruşublar ki, bizim amalımız nədir ümumiyyətlə? Biz niyə varıq? O deyib ki, insan kimi yaşamaq üçün. Deyiblər, bəs insan kimi yaşamaq nədir? Deyib, insana nə layiqdirsə, ona sahib olmaq. Səncə, azərbaycanlılar özlərinə yaxşı səhiyyəni, yaxşı təhsili, yaxşı yolu aşağı düşürən biraz, yaxşı kofeni, yaxşı suyu, yaxşı xaşı, nə bilim, yaxşı xalçanı layiq görür? Yox. Görmürlər, görmürük. Birincisi, özümüzü sevmirik. İnsan olaraq özümüzü sevmirik. Niyə maşının nappa dəri olmasını? Niyə?
Və ya nappa dəri olması üçün nə edirəm? Nə edirəm? Hə. Birincisi, bu yaxınlarda mənim Instagramda sorğu keçirdim ki, suallarınızı verə bilərsiniz. Bir sual gəlmişdi ki, necə edim insanları sevim? Cavabım çox sadə idi. Özünü sev. Sən özünü sevə bilmirsənsə, özünü sevərək transformasiyaya uğramırsansa, sən özünü başa düşmürsənsə, nə istəyirsən, nə arzuluyursan, nə görürsən və s. qarşı tərəfi də nə başa düşəcəksən, nə sevəcəksən, nə anlayacaqsan. Empatiya qura bilməyəcəksən. Empatiyanı birinci özünlə qurmalısan. Yəni, bir empat olmaq istəyirsənsə, birinci özünlə barışmalısan. Dünyada ən pis şey özünlə barışmaqdır. Ən çətini budur, pis şey dedim, üzr istəyirəm. Ən çətini özünlə barışmaqdır. Birincisi, sən özünü qəbul eləməlisən. Mənim çəkim çoxdur, özümü belə qəbul edirəm. Yox, ha, bu artıq sənin tənbəlliyinlə barışmaqdır. Əgər sən fiziki olaraq... O da var, ha. Hə. Mən öz bədəni ilə barışıq yaşayır. Öz bədəni ilə barışıq nədir? Məsələn, xanımdır, süd vəzi xərçəngi var, süd vəzlərini götürüblər, bədəni ilə barışıb. Adamın hər hansı bir hadisə baş verib... Əli yoxdur. Əli yoxdur. Mənim bir tanışım var, onun... Bəlli bir yaşdan, səhvim, 30-35 yaşından sonra sol qolunun əzələsi əriməyə başlayıb. Hı-hı. İndi sol qolu tamamilə belə sümük kimi də... Nadir xəstəlik deyir. Bəli. Iron Man oldu. Iron Man. Yəni, bunu qəbul etdi, bunu qəbul, bu belədir, amma mən başqa şeyləri bacara bilərəm. Bunlarda qaçanlar o adamı görüblər. Hər səhər, hı-hı, hər gecə istisnasız qaçır. Əla. Ya, o bədənini qəbul edib və həyatına çox davam daha edib. Güclü formada davam edib. Başqa bir misal çəkin, bədəni qəbul etməməkdən. Bir yenə adam haqqında bir şey eşitdim, müştərilərimizdəndir. Adam başlayıb qaçmağa, qaçmaqdan dəhşətli bir zövq alıb. Bir müddət sonra başlayıb dizləri, ayaqları ağrımağa, gedib həkim deyib ki, sən ayaqlarının altı düzdür, anadan gəlmə. Gedib məsləhətləşib yoldaşı ilə, işində bir sahibkardır, restoranları var. Birinci girib sağ ayağını əməliyyat eləyib, altını kəstirib, düz formaya salıb, 6 ay sağ ayağı bağlı olub, çəlikdə gəzib. 6 ay sonra artıq bu ayağın üstündə duranda gedib sol ayağını əməliyyat elətdirib. 6 ay da ondan çəlikdə gəzib. Bir il sonra başlayıb artıq qaçmağa, maratona. İndi onlar bir qruplar var, rayonlara qaçıb qayıdırlar. O da bədənini qəbul edə bilərdi də, onda anadan gəlməyidi. O da vəziyyətlə, yəni, daha yaxşı yöndə barışıb. Məncə, o layiq, o adam özünü qaçmağa layiq bilib. Yəni, mənim... O barışmayıb. Barışmayıb. O deyib ki, mən, okeydə, mənim qaçmaq bir şeyim var, məqsədim var. Mən qaçmaq istəyirəm. Bu niyə mənə mane olmalıdır mı ki? Nə zaman barışır? Bunun çarəsi yoxdur. Okey, barışırsan bundan. Çünki bunun çarəsi yoxdur da. Yəni, tip də burada çarəsizdir. Bəli. Sən bundan barışırsan, həyatında bunun necə... öhdəsindən gələ bilərsən deyə düşünürsən. Bir də var ki, sən şəkər bura bilmirsən, qoğal bilmirsən, burger bilmirsən, gecə saat 2 bilmirsən, səhər 6 bilmirsən, həmişə ağzın işləyir. Sən özü kontrol eləyə bilmirsən, qidavı kontrol eləyə bilmirsən. Deyir ki, mən beləyəm. Sən, mən bədənimi qəbul edəm. Qorusun, bu boyda balkonu qəbul eləmək eləmirsən. Sən sadəcə tənbəlliyinlə barışırsan. Sən qəbul etdiyin dönəmlər olub da, hə? Və saçan başladın qəbul etməməyə. Mən sənə bir şey deyim. Mən deyirdim, mən bir kök insanların çox gözəl bir bəhanəsi var. Bəhanə bir sənə idi. Sümüyüm ağırdı. Mən sənə şəkillərimi göndərmişəm də. Kök olan şəkillərimi. Sən idin o. İndi Instagramda bir dənə şəkil kollaj paylaşacağım. Yəni ki, bu videonu izləyənlər artıq onu storydə görmüş olacaqlar. Ki, necə transformasiya olmuşam. 28 yaşım, 35 yaşım, 40 yaşım. Mən sadəcə bir gün, hər gün güzgünün qabağında özümü görürdüm də, amma fikir vermirdim. Bir gün fikir verdim. Təsadüfən oldu. Yəni, bir futbol maçı idi.
Baxmayaraq ki, mən Ramazanda oruç tuturdum, amma mən orucda kökəlirdim. Ramazan vaxtı kökəlirdim. Niyə? Çünki axşam vaxtı iftarda ay, ver, tak, tak, tak yerdim. Yəni, mən xingəri çörəyini yiyən adam olmuşam. Yəni, bu... Hiç də sən deliyə bilmirəm. Xəmirlə xəmir yemişəm. Sən ki, mən İstanbulda qoymadım paxlava yiyin. Danışacağım onu. Bir dəfə icazə verdim balacasını. 7 gün. 7 gün yalvardım ki, nə olar. Mən də fındıqlı paxlavanı çox sevirəm. Fındıqlıydı, fıstıqlıydı o yaşıl. Yadımdan da çıxmıyor. Mən ondan çox xoşum gəlir. Mən ondan yiyim də 7 gün bıraxmadım. Axırda aeroportda ayaq üstündə ki, o da ki... O da nə dad verirdi, nə bir nə şey. Nə iyi var indi. Yəni bundan sonra da yemiyəsən deyə. Ki ya lazımdır sən. Aç getdim, aç qayıtdım. Ayaq görüb, aç getdim, aç qayıtdım. Ramazanda kökəlirdim və bir dəfə 163-də işləyəndə ulduzlarla futbol maçı idi, müğənnilərlə Şəfa stadionda oynayırdıq. Top düşdü ayağıma, üç dəfə belə ayağım üstə dura bilmədim, həqiqətən. Və belə top kimi belə long, yəni top gedirdi, mən də onun yanında belə fırlanardım. Yəni top həvəzi mənə də vura bilərdilər, yəni belə bir şeydə. Lan, yəni top gəlir, iri topdur da, yəni. Baş məşqçimiz Mahmud Qurbanov idi, 10 dəqiqədən sonra mən stadionu tərk elədim. Birinci dediyim odur ki, adam Ramazanda futbola yiyər. Mən orucam, ağzım orucdu filandır, nə bilim nə. Hamıya da günah gördüm. Getdim, əynimi dəyişdim, oturdum. Yenə də evə çatanda deyindim. Küstün getdin? Yox, yox, yox. Maç bitdi, konsert, mansert, belə şeylər. Yolda yenə də iş yoldaşlarım vardı, onları düşürtdüm. Səma ilə evə gedirdik. Deyindim, bu nədir, Ramazanda. Səma da qaz verirdi ki, hə, düz deyirsən, filan edirsən. O da o vaxt sağlam qidalama ilə bağlı məsələdə o qədər də şey deyildi. Növbəti gün səhər mən hamam otağına keçəndə güzgüdə özümə baxdım. Özümü gördüm daha doğrusu, baxdım yox. Hər baxan da görmür axı. Həmişə baxırdım. Özümə baxdım, bir də gördüm özümü. Dedim, uydu bilməz o. Çöndüm belə, qarnımı belə ətini soxladım əlimdə. Bu nə var? Sonra baxdım, gördüm, sızanaqlar var ayaqlarımda. Çoxlu sayda ayağımda sızanaq var idi. Bu nədir? Əvvəl fikir vermirdim. Sən demə, bədənimizdə olan sızanaqlar, bizim bədənimizdə baş verən proseslər haqqında informasiyadır. Ayaq zonanda sızanaqlar varsa, deməli, qidam pisdir. Mən Napoleon tortu ilə kola içən adam olmuşam. Gürcü xəngəlini və ya gürzəni başlığı ilə bərabər yiyənmişəm. Heç kim o başlığını yemir. Mən onun başlığı ilə yemişəm də. Yəni, bu görməmiş pik nöqtəsi idi. Yəni, görməmişliyin nirvanası varsa, mən onda idim. Qaçan, oppanan, düşən, şirin nə varsa hər şeyi yiyirdim. Mən bir dənə badımcan yemirdim. Amma hər şeyi yemişəm. Yəni, müxtəlif o paxlavalar, şirinlər. Bir sənəcə, şirin çaya əvvəl iki qaşıqla başlayıb, 7 qaşıq. Aa, bu nədir? Şirindir öyrək. İndiki pesoklar da köhnə. Şeyli, bey xarva. Halbuki mənim şəkər dozam artıb deyə. O birisi mənə az... Dat selektorları işləmir. Aysa oldu. Çünki körşalıblar. Mənə elə gəlir ki, mən onu daha çox dozasını artırırdım. Halbuki şey gedirdi də, məndə. Dozirovkanı artırdım. Pridozirovka deyirlər Rusiyində. Dozanın artırılması gedirdi. Həddimi aşmışdım. 115 kiloydu. Və müxtəlif diyetalar filan. Başladım. Hər bir diyetanı mən prob eləmişəm. Dükan diyetindən tut, alma diyetinə qədər. Bütün diyetalardan. Forever, Herbalife, Merbalife, qarın işlədən, bağırsaq dərmanı, arıqlatma dərmanı. Daha işin fəlsəfəsini özümü tanıyana qədər idi. Yəni, tutdun ki, belə bir problem var, başladın bütün o prosesləri. Prosesləri. Sonra bəs hardan keçdi şeyə? İdmana gedəndə. Crossfitə. Crossfitə. Yenə də çəkim var idi. Uh-huh. Amma çox deyildim də. Çəkim var idi amma. Necə oldusa, tədbir idi, Hyundai-nin tədbiri idi. Zeynal ora gəlmişdi. Zeynal dedi ki, sən formaya salmaq olar. Ya, yaxşısan, formaya salmaq olar. Metəyə qoşulduq, getdi. Birinci məşqinə idi, oturdur, əyil, jim elə ola. Əlim titriyir, bax, jimdə güləşlə məşğul olmuş adamım.
əlim titrir, tər, oturub durmaqdan adam bir sənəcə tər tökür də, yəni. Crossfit mənə çox dəyişdi. Qaçmağa nifrət eləyirdim, mən crossfitdə qaçmağa başladım. Turnikə nifrət eləyirdim, orada turnik elədim. Ağırlıq falan beş məkan. Sonra dedim, qaçacağam, qaçmağı öyrəndim. Qaçandan sonra isə işıqlanma başladı. Çünki məsafə qət edirsən, 5-10 kilometr, 15 kilometr. Düşünürsən. Başlayırsan düşünməyə, qulağa asırsan, müxtəlif üzlər görürsən, sən başa düşürsən ki, oy da, mən nələri qaçırmışam. Yəni, mən bunu 20 yaşımda edə bilərdim, 25 yaşımda edə bilərdim. İndi mənə aydınlanma həmin vaxta gəldi. Və ondan sonra artıq ətrafımda, həyatımda kimlər varsa, onların bu cür həyatına təsir etməyə çalışıram. Və yeri gəlmişkən, indi biz o kitab haqqında eləyəcəyik, Asta düşün, tez düşün, asta hərəkət et kitabında. Kolimandı deyəsən, səfərimizə müəllif. Libraf'da var o kitab, Azərbaycan dilində. Orada bir misal var. Deyir ki, statistikaya görə başqa insanların həyatına təsir edə bilən insanlar daha pozitiv düşüncəlidir. Əgər səndə daha çox depressiya və negativ düşünmələr varsa, deməli sən başqa insanların həyatına təsir etmək gücünə malik deyilsən. Əgər sən insanların həyatına yaxşı təsir edə bilirsənsə, stəkan dolu tərəfini görürsən, pozitiv düşüncələrin var, iradəlisən, güclüsən və artıq sən digər insanlara bir mentor rolunu, bir coach rolunu oynamış olursan. İndi o kitab haqqında danışanda danışaraq bu barədə və belə deyək də empatiya qurmağa başladım. Əslində yeri gəlmişkən mən qeyri-sağlam həyat tərzini yaşayana qədər empatiya duyğum var idi, amma indiki kimi güclü deyildi. Bəzən nifrət saça bilərdim. Empatiya əslində insanı həm də yaxşıdan nə başa düşürük hamının öz filtrinə görədir, amma həm də insanı yaxşılaşdırır da, çünki qarşındakı insanı, insana qarşı yaxşı olmaq, haqqını yeməmək, başa düşürsən, yalan danışma, bunlar bir dini problem deyil. Yox. Bunlar empati problemidir. Yəni, yaxşı insan olmaq üçün bizim dinə ehtiyacımız din sadəcə, yoxdur. Belə deyək də, din sadəcə, belə deyək də, empatiyə ehtiyacımız var. Bizdən qabaq ki, yaşayan insanlar, hansı ki, bizə Allahın sözlərini çatdırıblar, peyğəmbərlər deyək, coachlar deyək, yaşam coachları deyək, peyğəmbərlər deyək, müasir dildə yaşam coachlardır. Peyğəmbərlər bizə sadəcə empati qurmağı öyrədiblər. Onlar görüblər cəmiyyətlərində insanlar empatiya qurmuyorlar. Qura bilməyən cəmiyyətlər üçün. Bəli, empatiya qura bilməyən cəmiyyətlər üçün empatiya qurmağın bir yolunu tapıblar. Həmin dövr üçün o üslub keçərli idi və o üslub da keçərli olub. Bəli, yəni Allah inanmadan empatiya qurmaq olarmı? Olar təbii ki, yəni. Amma inamsız yaşamaq da bir şey deyil. Bu mənim subyektiv yanaşmamdır. Yəni, nəyəsə inanmalısan sən. Yəni, həyatda bizi hərəkət elətdirən bir inamdır. Ədalətə inan, gücə inan, enerjiyə inan, deist ol, ateist ol, fərqəməz. Amma nəyəsə inan da. Yəni, bir, mən insanlara... Məsələn, ideologiyan olsun da. Bir ideologiyan, aysa Nəyəsə inan, bax, bir ideologiya sahib olmaq deməkdir. Mən hesab etmirəm ki, biz bir heçik. Mən hesab etmirəm ki, biz sadəcə təsadüfən yaranmışıq. Xətta mənim oğlum keçən dəfə bir yerdə söhbət eləyirdi. Danışdı, qayıtdı ki, bu qədər şey təsadüfən yarana bilməz axı. Yəni, bu qədər düzən təsadüfən ola bilməz. Düzdür, bunların içərisində bir xaos var, amma xaosda da bir düzən var, bir xaos teoriyası və xaos nəzəriyyəsi ilə yola çıxsaq, belə bir kitab da var, xaos nəzəriyyəsi. Orada da var, atomlar düzənli hərəkət eləmir, onlar xaotik hərəkət edirlər, amma bir düzənli bir şey yaradırlar, zəncir yaradırlar və ya bir düzənli bir enerji yaradırlar. Ona görə, məsələn, mən deyim ki, sənə qeyri-sağlam həyat tərzi yaşayanda daha az empatiya qururdum, daha aqressiv idim, daha stresli idim və bəzi insanlara qarşı nifrət qusa bilərdim. Və həmin vaxtda da inanılmaz dərəcədə çox böyük səhvlərim olub, səhv deməyə həyat dərslərim olub. Bəzi insanların haqqına girmişəm, məsəl üçün. Çünki onunla empatiya qurmamışam. Addım atanda öz marağımın üzərindən atmışam. Kişilərin də empatiya duyğusu biraz təkamül vasitəsilə daha az olur qadınlardan. Məsələn, təkamül qadınlara analıq zamanı
ağlamağın nə üçün olduğunu başa düşsünlər deyə, məsələn, beyindəki o hissələri daha böyüdüb. Hmm. Uşağın qazı mı var ağlayır? Acıdı mı? Acıdı mı ağlayır? Və sonra da, amma sosioloqlar deyirlər ki, siz daha çox da şərq millətləri qadınları daha az danışdırdığı üçün onlar o qədər öz daxillərinə çəkilib, öz özləri ilə danışırlar qarşısındakı adamlar haqqında. Ona görə empati duyğuları şərq qadınlarında da qərbə görə daha güclüdür. Ümumiyyətlə, empatiya duyğusunun yaranması üçün və insanları başa düşmək üçün birincisi özündən başlamalısın, özündən tək qalmalısın. İnsan özündən tək qalmağı bacarmalıdır və insan susmağı bacarmalıdır. Tək, İlbər Ortaylı deyir ki, tək qalmağı bacarmayan xalqların mütəfəkkir olmur. Hı-hı. Çox qəşəng sözdür. Bəli. Tək qalmağı bacarmırıq biz. Və tək niyə gəlsən, hə? Hı. Gözürəm də. Hə. Tək niyə qalırsan ki? Məsələn, bizdə belə bir şey var. Məsələn, qonaq gəlir. Sən də bizdən dur gedir. Uşağı məcburən aparırlar qonaq. Hə, yaxşı da tək qalıram da burada. Ya, sən tək qalsan mütləq pis bir şey deyəcəksən. Təkliyin tərifi də dəyişib, ha. Keçən dəfə yenə danışdığımız məsələ qulağına audiobooku taxıb ya da sosial mediada postlara baxıb tək bulvarda oturmaq tənhalıq deyil. Onları da söndürüb özünlə qala bilməkdir həm də tənhalıq. Ya da fəlsəfi olaraq, ya da hər hansı bir düşüncə olaraq, ideya olaraq da tək qala bilməkdir, təklənməkdir. İzah eləyə bilirəm. Bizsə biraz çox daha şeydə qalırıq. Məsələn, Tesla'nın yanında adamlar ola bilərdi, amma Tesla təklənmişdi. O təklənmişdi. Tənha düşünə bilirdi. Bizim birinci başlamalı məsələmiz qidalı məsələsidir. Süfrəmizə diqqət eləməliyik. Nə var süfrəmizdə? Yox, paxlava yeməsəm olmaz, məsələn. Yəni, kim deyib ki, Novruzda mütləq paxlava yeməsəm? Kim deyib də, qardaş, bunu? Biz deyirik, şəkərdir, düzdür. Paxlavanın tarixi nə vaxtdır? Haradan başlayır paxlavanın tarixi? Qədim Novruz bayramı deyiriksə, şəkər buranın, qoğalın və paxlavanın bir tarixçəsi var. Qoğal günəşi bildirir, şəkər bura ayı bildirir, paxlava isə qadını bildirir. Hətta paxlavanın quruluşuna görə qadın başlanğıcını bildirir. Qadın obrazıdır. Bu, bizim mifologiyamızdan gələn bir şeydir. Ehtimaldır. 100% deyil. Çünki bizim 100% hesab etdiyimiz miflər 100 ildən sonra yeni tədqiqatlar nəticəsində yox, əslində belə deyilmiş kimi ola bilər. Amma indiki başqa bir ideyalar falan ola, belə bir ideya var. Ümumiyyətlə, miflərlə bağlı da nəsə yəqin ki, biz bir kitab eləyəcəyik. Bir kitab eləyərik. İndi sual verirəm sənə. Sasani dövründə, Əhəməni dövründə Novruzda tac qoyma mərasimləri keçirilib və bu Novruz adı da farsçadan gəlir. Bu regionun, xalqlarının ortaq bayramıdır. Tək bir Azərbaycan bayramı deyil. Bunu kürtlər də keçirilir, farslar da keçirilir, qazaqlar da keçirilir. Açon da keçirilir. Bəli, balacadan böyüyə. Zaten tarixi baxsaq, bütün xalqların şeylərində bir yazın oyanışı ilə bağlı bir tədbirlər həyata keçirilir. Çünki insan övladı baxıb görüb ki, yazda nəsə dəyişiklik baş verir orada. O dəyişikliyə uyğun olaraq biz nə edirik? Orada qeyd eləməyə başlayırıq. İbtidai insanın bir nəyisə izah edə bilmədiyinin bir göstərisi. Yaxşı şeydir, gəlin eləyək. Ocaq bizə nədir? Bərəkətdir. Deməli, nə bunu qorumalıyıq, sönməməlidir. Üstünə hopanda nə olur? Bizim günahımız orada qalır və s. Yəni bunu bir mənada yükləyirik, bir fəlsəfə deyirik. Okay, mən Novruza qarşı deyirəm. Paxlava, şəkər bura, qoğal. Getmirəm eramızdan əvvələ, bu bayramın eramızdan əvvələ olan bir hissəsi də var. Eramızın 2-ci və 3-cü əsrində, Əhəmənilər dövlətində və ya 6-cı əsrdə Sasanilər dövlətində bu şəkər buranın üzərində içinə nə qoyurdular? Şəkər tozu 18-ci əsrin 2-ci yarısından peyda olmağa başlayıb. Şəkər ümumiyyətlə
16-cı əsrdən sonra olub. Yəni bədən onu tanımır deyə, sevmir. Ayso, Amerika bir qitəsinin kəşfindən sonra biz şəkərlə tanış olmuşuq. Şəkər bizim qidamızın ən yeni üzvlərindən biridir. Ən təzə üzvüdür. Nə qoyurdular? Deməli, sən paxlavanı şəkərlə, şəkər tozu ilə yoğurmursan. Hmm. Hə, söhbət orada şərbət və ya baldan gedir. Hansı ki, o bal. Baldan istifadə olunub orada. Qoz, bal, qarışıq, un ola bilər. Təbii ki, taxıl var idi və s. Amma şəkər tozu orada yox idi. Yəni, mən paxlavanı necə eləyim, yemeyim? Okay, şəkər tozu ilə olmayan təbii dadlandırıcı, yəni söhbət süni dadlandırıcılar və sənə ağızda şirin qatdınız, mən onların heç birini istifadə etməmişəm. Yox, təbii dadlandırıcılar, yəni təbiətdə olan şəkərlərdən istifadə edir. Çünki bizim yediyimiz bütün meyvələr şəkərdir, o qanımız onu şəkərə çevirir və əmir. Bəli. Okay, yəni sən bunu edə bilmirsəz. Yox, mən mütləq bunu eləməliyəm. Ay, tort yemirsiniz? Yox. Yəni, birinci biz qidamıza baxmalıyıq, masamızın üzərinə baxmalıyıq. Qida önəmlidir. İnsanların aparılmış elmi tədqiqatlar, statistikada deyir ki, insanın davranışlarını... Bağırsağı. Qida. Bağırsağı ikinci beyin deyirlər. Hı. Hətta indi biz Coleman'ın kitabını çəkəcəyik, amma oradan da bir sitat gətirim sənə. Coleman'ın kitabında belə bir bölmə var. Araşdırmalar nəticəsində məlum olub ki, ən uzun sərt qərarları... Ən sərt qərarları, məhkəmə hakimləri, Amerikada məhkəmə hakimləri qlikozaları aşağı düşəndə olur. Verirlər. Qida önəmlidir. Yəni, sən qərarı verəndə, əgər açsansa, qərar vermə. Qeyri-sağlam qidalanırsansa, qərar vermə. Məsələn, qlikozan düşüb, sən götürəcəksən, hansısa bir kofi içəcəksən və ya nə şirin çay içəcəksən, kola içəcəksən və s. Və onu süni surətdə qaldıracaqsan. Təbii qlikozalar, hansı ki, search versəniz, internetdən tapacaqsınız onları. Kişmiş, fındıq, quru meyvə və ya 80%-dan yütünlüyü olan şokolad. Hə. Onlara qaldıranda sizin qərar verməniz daha keyfiyyətli olacaq. Yəni, bağırsaq bizim qərar verməmizə kömək edir. Amma tutaq ki, biz birinci qidadan başlamalıyıq. İkinci bir kitab deyəcəm sizə. O kitabı tövsiyə edim. Deməli, bir yazıcı var. Bu xanımın empatiya ilə bağlı iki kitabı var. Cindy Dale. Birinci kitabı budur. Empatiyanın kiçik kitabı. İkinci kitabı isə Cindy Dale xanımın empatiyanın gücü kitabıdır. Deməli, kitabda bir dənə maraqlı bir məsələ var. Deyir ki, araşdırma mərkəzlərindən biri Riyaziyyat İnstitutunda araşdırma aparıblar. Deməli, məlum olub ki, həm insanlar və heyvanlar bir-birindən empatik informasiya ötürürlər. Empatik informasiya da hər ürəyin döyüntüsündə baş verir. Yəni, bir döyüntüsündə artıq empatiya şey yaradır, aurası yaradır. Həmçinin bu araşdırma zamanı məlum olub ki, insanlar həm bitkilərə də informasiyanı, bu empatiya informasiyasını ötürə bilər və həm də ondan ala bilər. Deməli, Hearst Match İnstitutunun 2006 və 2019-cu illə apardığı araşdırma nəticəsində baş verib və orada göstərilib ki, həqiqətən də ağaclarda hər hansı bir dəyişiklik baş verəndə bu insana təsir göstərir. Sən qış ayında ağac yarpağını dükəndə sən o ağacdan o qədər pozitiv şey almışsan. Ağac yaşıl olandır. Amma bizdə dörd fəsil ağac, yaşayan ağaclar da qoyurlar. Biz fərqli ağac çox görmürük. Sovet dövrü indi əkilən ağaclara bax, ya da ondan əvvəlki dövrlərdə bütün ağaclar fərqli-fərqlidir. Meyvə ağacları var, bilməmli ağaclar var. Bəli, tam doğru. Hətta mən işitmişəm ki, şəhər kirlənməsin deyə biz yarpağı tökülməyən ağaclar alırıq. Hə, amma halbuki hər dövrün öz ağacı var. Və orada belə bir digər kitabı, hansı ki, Empatiyanın gücü kitabında belə bir şey var, hissə var. Deyir ki, biz başqalarına özlərinə
güc gəldikcə və ya özləri təpər tapana qədər dəstək ola bilərik. Amma biz onların yerinə ola bilmərik. Və bu kitabda da əsas qayə ondan ibarətdir ki, sən qarşındakını başa düşməlisən. Empatiyalarda başa düşməkdir. Başa, yəni Avropalılarda qıtlıq dövrü çox olub deyə, məsələn, kartof ancaq kartof yedikləri dövr olub, ancaq bilməm nə yedikləri dövr olub. Biraz da elə gəlir, mənə elə gəlir ki, ona görə empatikdirlər. Bir də digər tərəfdən biz simpatiya ilə empatiyanı qarışdırırıq. Məsələn, bizdə gedirsən, o, yəni biz deyirik empatiyada biz yaxşıyıq, çünki biz qonaqpərvərik. Məsələn, deyir, onu da ye, bunu da ye. Amma onu ye, bunu yenin rayondakı qohum əqrabanın bir dəhə də sonu var. O dayanır, səndən ondan məmnunluğunu görmək istəyir. Orada bir simpatiya gözləyir özünə qarşı. Əlaçı sindromu, təriflənmək. Təriflənmək. Amma empatiyadan bilmirəm nə qədər əsər əlamət var. Yəni, biz o xalqın təhlili çox qəribədir. Tural, məsələn, hər də fikirləşirəm ki, bizim nəyə utanmağımızla bir almanın nəyə utandığının arasında gör nə qədər fərq var. Məsələn, biz rüşvət almaqdan utanmırıq, alman utanır. Amma biz şort geyinməkdən utanırıq, alman utanmır. Problem ondadır ki, biz dəfələrlə bu mövzuda söhbət eləyəndə gəlib çıxırıq təhsilin üzərinə. Yəni, uşağa həm də öyrətmək lazım deyə ki, nəyə utanmalıdır. Bəli. Bir kitab oxumuşdum. Danimarkalılar niyə xoşbəxtdir? Kitabın adı da belədir. Niyə Danimarkalılar xoşbəxtdir? Bəli. Mən kitab oxumuşam. 4 il bundan qabaq. Özüm axtarırdım da 35 yaşım. Məndə bir 32-35 yaşımda başlayıb. Orada belə bir misal var idi. Deyir ki, bizdə məktəbdə qızımın deyir oxuduğu məktəbdə bir nəfərin valideynləri boşanmışdı və iki uşaqları var idi. Uşaqlardan biri məktəbdə oxuyurdu, biri böyüydü və boşanmışdı və ata gey idi. Məktəbdə bilirlər ki, buna boşanıblar. Bu aldəyindik, boşanmışıq. Bunu uşağa şey lazımdır. Məktəbdə uşaqları yığdılar bir yerə. Hələ bu uşaq gəlməyib. Və ona uşaqlara dedilər ki, bu uşağın problemi var. Gəlin biz ona ailə olaq. Kömək eləyək. Əhvalını düzəldək, başını qataq. Hər birimizdə belə bir şey yaşana bilər. Ailənin dağılması normaldır, amma bu uşaqlarda böyük bir iz buraxır. Və uşaq deyir məktəbə gələndə, bütün uşaqlar onun ətrafında pərvanə kimi fırlanırdı. Məktəbdə empatiya qurmağı. Komanda olmağı. Komanda olmağı. Ya da kariyer təhsil sistemində olduğu kimi. Sonra o kitabda belə bir bölmə var idi. Deyir ki, bir uşaq, sonra bir Amerikada bir şey çıxmışdı, video çıxmışdı. Uşaq protezlə gəlir. Bu Danimarka məktəblərinin birində olub. Orada da olub. Uşaq protezlə gəlir və onun protezinə idman ayaqqabısı taxıblar. O birisi uşaqlar gəlir ki, nə qəşəng idman ayaqqabın var. Deməyiblər sənin protezin, ayağın yoxdur, qaça bilmirsən. Gəl qaçaq! Uşaq qaça bilirmiş artıq protezdə. Qaçdı tutdu oynayıblar. Heç bir uşaq sənin ayağın yoxdur deməyib. Deyib ki, nə qəşəng idman ayaqqabın var. Qızı valideynlər gəlib deyəcəkdi ki, o uşaq gəlməsin. Siz əlil arabasında dərsə gələn uşaq görmüsünüz Azərbaycanda. Mən ümumiyyətlə bu mövzunu əlil arabasında, yəni inklüzivliklə bağlı danışırımsa, əlil arabasında gəlib part arxasına keçib eyni cür uşaqlarla oxumaq məsələsini mən çox istəyərdim ki, dövlət təhsilə cavabdeh olan şəxslərlə müzakirə edək. Niyə bizdə əlil arabasından uşaqlar dərsə gəlmirlər? Niyə məktəblər bununla bağlı? Məktəblərini inklüziv eləmirlər tikiləndə. Yəni, məktəb tikiləndə o uşaqlar üçün tikilmir. Yəni, əlil arabasına o qalxa bilməyəcək ora. Gəlsə belə, mənim oxuduğum məktəbdə, sənin oxuduğum məktəbdə, gəlsə belə, pləkənin qarşısında qalacaq. Nədir bu pləkən həvəsi? Nə ol, və nə olmalı? Biz də hamı elə fikirləşir hər şeyə tək, nail olub axı. Aysa, indi bu problemdir. Biz baxçada məktəbdə uşaqlara komanda olmağı,
bir-birini başa düşməyi, bir sosiumun parçası olduğunu, bax, yanındakı olmasa onun da var ola bilməyəcəyini başa sala bilmirik. Bildin niyə? Danimarkalılar xoşbəxtdir. Bu su var ha. Bu suyu mən tək olsaydım içə bilməyəcəydim. Bu suyu Naxçıvanla, sən demiş Naxçıvanda pis su olmur. Hə. Naxçıvandan çıxardanda bəlkə də bir 100 nəfər iştirak eləyib. Öz olmuş amma onun quyusunda. Hə. 2 nömrəli quyu. Birbaşa mən Sirabda olmuşam orada. Onlar şeyləndə olmuşam. Məsələn nə qədər adam iştirak eləyib prosesdə? 150-170 nəfər. Sonra, bütün kənd orada. Sonra gəlir bura, burada bir marketdə satılır. Mən gedirəm, pulu verirəm, alıram və gətirirəm, içirəm. Hı. Bunu hesablayan var ki, necə açılsın. Yəni mən tək su içə bilməyəcək bir varlığam. Gedib o quyunu tapa bilməyəcəksən axı. Hə. Yəni biz su belə, yaxşı su belə içə bilmərik tək olsaq. Amma biz fikirləşirik ki, mən hər şeyi tək gəlib çatmışam. Təksən tək heç nəsən. Sən tək o ideya fikirlərini aşılayırlar ki, quaran şəklini qoyurlar, tək gedib ya da niyəsə ən nifrət elədiyim kinolardan biri, ən zəhləm gedən obraz Into the Wild-dakı o axmaq. Hı-hı, əsəbləşdi. Ha, zəhləm gedir. Onu niyə reklam eləyirlər mən boş? O, Harvard-ı qazanıb, heç kimə fayda verməyib, kapitalist sistemdən də zəhləsi gedib, gedib kişinin oğlu ayı ovluyur orada. Bir ovlamağı öyrənərdin, bir pişirməyi öyrənərdin. Come on. Əsəbləşmə. Əsəbləşmə. Və bizə Into the Wild olmur, Into the Wild olmur. Sosiumda yaşamağı öyrənməlisən. Sosiuma necə faydalı ola bilərsən, onu öyrənməlisən. Cəlal Şəngərin müsahibəsində nə deyir? Dedi, Amerikaya getməyin, Avropada. Bütün bu məsələlərin hamısı, yəni Hollywood effekti deyilən bir şeydir, Hollywood effekti. Tək bacaracaqsan, dan. Qəhrəmanlar tək, hamısı, axırda da gördülər, tək işləmir, bütün Marvel qəhrəmanlarını yığıblar yenə. Eyni yerə, əsələn. All Star şeydir. İlbər Ortaylı da müzey sayanda Tel-Aviv'i, Tehran'ı, London'ı, Amsterdam'ı sayır. Opera sayanda yenə Amerikan adı yoxdur orada. Rusları yenə teatrda, İranı, Avropanı sayır. Nə olsun bütün dünyanı daşıyıblar və belə də deyir, nə olsun bütün dünyanı uğurlayıb daşıyıblar. Və indi onların əsas məqsədi də odur. Əsas məsələ odur ki, məsələn, indi biz biraz siyasətə gedirik, amma demək lazımdır. Tək qütblü bir ölkə dünya istəyir Amerika və o tək qütbdə Amerika olmasını istəyir. Bütün çapalar, bütün siyasətlər, bütün maliyyə məsələləri, bütün o dəstəklər və ya qeyri-dəstəklərin hamısı tək qütblü olması ilə. Ki biz, fikir verib, İkinci Dünya Müharibəsinin haqqında çəkilmiş Hollywood bütün filmlərində sən elə bilirsən ki, Amerika döyüşüb. Amerika müharibəyə sonradan qoşulub. Amerika müharibə, İkinci Dünya Müharibəsində başlamışdan öncə Amerika şirkətləri Hitlerlə biznes əlaqəsində olublar, mühərrik satıb Fordona. Bəli, Marshall planına görə onlar yardım edirdilər müttəfiqlərə. Amma Pearl Harbor'da bomba düşməyənə qədər Amerika orada iştirak etməyəcəkdi. İştirak edəcəkdi maliyyə cəhətdən. Hər iki tərəfə kredit verəcəkdi, silah verəcəkdi. Kim utsa, oradan da kreditini qazanacaqdı. Yəni, uduzandan da kreditini götürəcək. Qardaş, nə olsun uduzmuşsan da, krediti verir burada. Yəni, Ukrayna-Rusiya müharibəsində də. Bəli, burada tək qütblü dünyanın olmaması, iki qütblü olması ilə bağlı mübarizə gedir. Amma heç kim, burada qalib yoxdur axı. Azərbaycanda belə deyə də o düşüncənin, o ideologiyanın sahibi olan insanlar bilmən var yoxsa yox. Deməli bu belə bir ideologiya var. Onlar dövlət sərhədlərini qəbul etmirlər. Anarxist deyirlər. Sərhəd qəbul eləmirlər ki, sərhədlər olmamalıdır. Hökumətlər olmamalıdır. Hər şəhər özünü idarə etməlidir. Hər kənd özünü idarə etməlidir. Proteriyandı, adı yadımdan çıxdı, indi çıxdı adı. Ekranda görürsünüz adını.
uzun bir adı var. Azərbaycanda yoxdur. Görürsünüz, heç olmadığına görə, amma belə bir dünyada axın var. Onlar elə ki, sərhəd niyə olmalıdır ki? Doğrudan bizim sərhədimiz niyə olmalıdır ki? Sərhəd olmalıdır, amma Avropadakı kimi. Bir də xəttinə. Hə də, yəni sərhəd niyə olmalıdır? Dövlətsiz də olmur, oranın qurumları var, yo, yo. Sistem var. Hə. İndi mən Kiyosaki ilə getsəm ki, dövlət böyük bir kapitalistdir və sadəcə bizdən pul qazanır. Və bizi idarə etmək üçün biz niyə görə pul veririk? Məsələn, onun dərininə getsək, yəni fəlsəfəsinə getsək. Amma orada bir şey yatır da, məna yatır da. Empatiya qurursan. Bir insanın bir yerdən o biri tərəfə getməsi üçün pasport, sənəd, kiməsə nəsə vermək, nəsə düzəltmək, nə ehtiyacı var ki? Yəni, dünyada bundan qabaq sərhədlər yox idi. İnsanlar yaşayırdı, götürdü veşvüşünü, getdi başqa bir şəhərə. Şəhər özünü idarə edirdi. Hə. O ambisiyalar, təbii sərvətlərin inanılmaz surətdə sümürülməsi, istismarı, Afrika dövlətləri misal üçün. Hamısı mənbədir. Müxtəlif eksperimentlərin mənbəsidir. Müxtəlif təbii sərvətlərin istismarıdır. Olmaz. Hə, olmaz olsun, litium olsun. Hə, yəni, bütün bunlar hamısı, yəni, nə oldu ki, nə oldu? Mozambikin diktatoruna dözə bilirsiniz. Zimbabvenin, üzürsəm. Hələ, Zimbabvenin diktatoruna bütün dünyanın demokratiya dərsi keçən şəxsləri dözə bilirlər. Putinə dözənmirik. Mən Putini ilahiləşdirmirəm. Onun, təbii ki, onun bir imperiya ambisiyası var. Amma bu elə-belə deyil. Bundan bağlı bizim ayrıca bir söhbətimiz olacaq. Niyə görə Putin Rusiyanın başındadır və indiyə nə qədər devrilməyib? Bunun bir tarixi əsası var. Əsası var. Necə oldu ki, Putin hakimiyyətə gəldi? Mən qoyuram hər şeyə kənara. Necə ola bilirsiniz ki, siz uzun müddət Afrikanın şimalında prezident olmuş Hüsnü Mübarəklə müqavilələr bağlayırsınız, pullar verirsiniz, nə salırsınız, nəzə verirsiniz, bunu qəbul edirsiniz də. Və ya yaxın şərqin Qəddafi ilə yaxın şərqin krallarını qəbul edirsiniz. Yaxın şərqin ərəb ölkələrinin krallarını qəbul edirsiniz. Və siz deyirsiniz ki, İstanbulda səfirlikdə jurnalist öldürən bunu qəbul edən, meydini də hələ verməyən bir ölkəni qəbul edirsiniz. Amma deyirsiniz ki, Rusiya demokratik deyil və ya Belarusiya demokratik deyil. Bir dəqiqə, başa düşürəm. Yəni, hər bir ölkənin özünün bir seçdiyi bir həyat tərzi var. Amma burada bir ikiyüzlük var axı. Sən bir ölkənin başına bomba yağdırırsan ki, sən yaxşı idarə olunmursan, mən sənə gəlib idarə eləyəcəm. Amma başqa bir yerdə yenə də eyni cür idarə olunanlara heç nə demirsən. Yəni, Zimbabvedəkilərin nə şey var, günahı var ki, ac olsunlar, ya Efiopların, Somalinin nə günahı var ki? Məsələn, Eritriya Somalidən ayrıldı, Efiopiyadan ayrıldı, xoşbəxtdilər, yox. Uzun müddət bir vətəndaş müharibəsi getdi orada. Eritriya ilə Efiopiya arasında. Sonra Eritriyanı ayırdılar ki, Efiopiyanın dənizə çıxışı olmasın. O dənizə çıxış olan hissəsi limanı Eritriyadır. Efiopiya isə Afrikanın qədim insan yerlərindən biridir. Yəni, Afrikada ilk xristiyanlığın qəbul olunduğu yerdir. Efioplar, ümumiyyətlə, özlərini Afrika, Negroid hesab etmirlər. Efiopdur, Həbəş. Puşkinin əsli Həbəşdir bu arada. Aleksandr Sergeyeviç Puşkin əslən Həbəşdir. Tamamilə fərqlidirlər onlar. Necə olur? Yəni, okey, yəni, bəs Zimbabvə və ya digər. Necə olur? Məsələn, sən 90-cı illərin əvvəllərinə qədər Nelson Mandela Cənubi Afrikada hakimiyyətə gələnə qədər Cənubi Pretoriyaya və ya Cape Town-a bomba atmırdın. Orada da demokratik deyildi. Ağlar qara dərlər əzirdilər. Niyə empatiyan yox idi ki? Sən buradan bir bomba atırdın. Deyirdin ki, İraq doğru deyil, Küveytə girir və səhrada tülkü əməliyyatı keçirirsən və
deyirsən ki, yox, Kuveyt müstəqil olmalıdır, filan olmalıdır. Və belə bir mif uydurmuş, xəbər uydurmuşdular ki, güya Kuveytə girən İraq əskərləri doğum evinə giriblər, aparatdan uşaqları çıxardıblar, uşaqları qoyublar yerə, soyuq kafenin üzərinə və uşaqlar ölüblər. Belə bir xəbər tirajlanırdı Amerikanın bütün o mətbuat orqanlarında. Sən demək ki, bu xəbər fake idi. Xəbər fake idi. Birinci məlumatı verən adam heç ümumiyyətlə o doğum evində olmayıb. Həkim də deyildi, medsestra idi, yəni tibb bacısı idi. Ümumiyyətlə həmin vaxtda heç orada deyildi. İkinci xəbəri yayan adam isə ümumiyyətlə stomatoloq olub. Yəni xəbər mənbəsi kimi hesab edilən adamlar. Bəli. Və bunu çıxışlarında filan da istifadə ediblər. Deməli, İraqa girmək üçün və amma həmin vaxtı paraleldə Cape Town-da, Cənubi Afrikada apartheid rejimi idi. Videolar var. Orada qara dərli Afrika mənşəli öz torpağında yaşayan şəxsləri həbsə salırdılar. Nelson Mandela 15 ilə yaxın həbsdə olub. Yəni, döyürdülər, əzirdilər. Daha sonra Mandela prezident seçilir və hələ də Cənubi Afrikada bu var. Ağların məhəlləsi tamamilə fərqlidir. Ən çox da AIDS xəstəsi məhz Afrika dövlətlərindədir və onların da məhəlləsində oğurluq, cinayət və s. olur. Necə olur? Necə olur? Biləm, izah edin də mən. Necə olur ki, sən Nikaraguada bu arada yaxşı kofələr var olan. Orada Amerikanın xüsusi CERO dediyimiz Mərkəzi Kəşfiyyat Dairəsində əməliyyatlar olub. Mən kofi bilsən, həmişə oran kofesini alıram. Hə. Evdə istifadə. Nikaraguada hərbi çevrilişlərə pul ayrılır, silah verilir. Onların kimin qaraltdı nədir? Dur. Yo, mən dedim odur ki, biz sənə nəyə görə edirəm? Mən dedim ki, ya yaşamaq istəyirəm. Dünya, yo, İstanbul. Dünya yəni iki yüzlüdülər. Ona görə bəzən mənə bir də yazı komentə, siz niyə görə siyasətdən falandan yazmırsınız? Nə yazım? İki yüzlü də. Mən tarixini oxumuşam deyə. Mənim üçün mən gördüyüm yerə təəccüblü deyil. Yəni bunu zaten bunu yaşayırıq. Mən burada oxumuşam onu. Hə, onu oxumuşam. Çox vacib nə qədər. Ona görə mənə üçün maraqlı deyir. İndi nəsə yazım ki, filan şey belə olacaq, filan yerdə belə oldu. Danışırıq da, söhbət edirik öz aramızdə. Məsələ ondan ibarət ki, dünya, biz özümüzün də empatiyasından danışırıq, amma misal üçün insanlar, dünya əhalisi çox böyük bir propagandanın qurbanı olublar və onlar, məsələn, Ukraynalılarla empatiya qurmurlar. Bizim 44 günlük müharibəmizdə bizlə empatiya quran neçə dövlət tanıyırsan? Başa düşən bizi. Heç biri. Çox az. Hə? Bizlə empatiya qurdular. Bizi hələ də bizi işğalçı kimi tanıyırlar. Yəni, elə dövlətlər var. Onlar bilmirlər ki, biz öz torpağımızı azad eləmişik. Onlar deyirlər ki, siz niyə girmişsiniz ora? Ya, mənim torpağımdır. Belə bir deklarasiya var. Çünki zəni propaganda elə işləyib ki, o elə bilir ki, hansı bir şey elə. Orada yazılan doğrudur. Araşdırmaz, oxumaz. Ki, indi biz danışırıq, bizim cəmaat oxumur, filan eləmir. Ki, Amerikadakı oxuyur. O da propagandanın qurbanlıdır da. Sonra onda liberal propagandadır. Başqa cür propagandadır. Bizim də çox ciddi bir səhvimiz də şeydir ya, qərb deyəndə Amerika və Avropanı eyniləşdirməkdir. Hə. Tamam ayırmaq lazımdır. Universitetindən tutmuş sənətinə, kinosuna qədər. Yəni sən İtalyan kinosu, qərb kinosu deyən, İtalyan kinosu ilə Hollywood-u eyniləşdirirsənmi? Hə. Və ya İspan kinosu ilə Hollywood-u eyniləşdirirsənmi? Məsələn, Alman kinematografiyası çox güclüdür. Məsələn, belə bir şey deyim sənə, məşəl yürüşü deyilən bir yürüş var bu Almanya SS tarixində, Hitlerin dövründə hamı əlində məşəl gedirdi. Bu kütləni təhsil növlərindən biridir və deyir ki, orada məşəl tutanların bir çoxu ümumiyyətlə bilmirdilər nəyə məşəl tutdu və hara gedirlər. Prost sadəcə görüntü olaraq qəşəng görsən, bu da qoşulub gedib onlara. Bəli. Ona görə yəni, problem təkcə Azərbaycanla kifayətlənmir. Empatiya duyğusu. İndi bununla bağlı çoxlu ədəbiyyatlar var və yazılar var, araşdırmalar var. Mən hesab edirəm ki, biz öz aramızda danışırıq, bu söhbətimizi də yayırıq. Biz sadəcə bir-birimizi başa düşməyə ailəmizdən başlamalıyıq. Şərqli olmağımızın ən böyük müsbət tərəfi odur ki, biz biraz ailəyə bağlıyıq. Şeydə digər ölkələrdən də
fərqimiz. Şərqli deyəndə mən burada Qazaxı da nəzərdə tuturam, İranı da nəzərdə tuturam. Bu ailəyə bağlı olan bir coğrafiyadır. Ailə üzərində olan, yəni səyahətə belə ailəvi gedirlər. Tək səyahət etmək bizdə yoxdur. O qərbin özündə belə bir şey var. Qərbin özündə də ailə dəyərləri var. Mən deyə bilmərəm ki, o propagandistlər kimi ki, orada... Amma şərqin də çox ağıllı tənhaları da var da. Şərqi biz Ömər Xəyyam... Ha, biz həm məsələ o da ki... tənha olub da əslində, ya da Nizami də tənha olub. Nəsimi də tənha olub. Yox, biz sadəcə bizim... Mən əgər tənhalığın özünün bir dili var, ha? Belə... Ha, məsələ ondan ibarətdə ki, biz hər iki tərəfin, qərbin, şərqin, şimalın, cənubun yaxşı xüsusiyyətlərini götürməliyik. Bəli. Biz... Coğrafiyamız da ona imkan verir. Coğrafiyamıza imkan verir. Biz metisik. Mono xalq deyilik. Hərimizin damarında bir başqa bir xalqın bir qan axır. Biz qərbin bir yaxşı Danimarkanı tutaq ki, və ya nə bilim Norveçin çox yaxşı bir xüsusiyyətini Finlandiyanı götürə bilərik. Təhsilimizi komanda təhsilinə əzbərçilikdən uzaq sistemə çevirə bilərik. Bu zaman bizdə nə olacaq? Empatiya duyğusu böyük olacaq. Empat olacaq. Bizim qarşı tərəfi başa düşməyimiz lazımdır. Bir adam, mən də bu səhv eləmişəm əvvəllər, bir adam elədiyi səhvə görə qınanmamalıdır. Nə üçün etdiyinin səbəblərinə baxılmalıdır? Nə üçün etmirsən sən? Bura aid deyil pedofillər. Bu adam artıq cinayət törədir. Hollywoodlarda Netflix yolu ilə davamlı olaraq aid eləyir. Hə. Mənə başa düşməyə məcbur edir hansısa pedofili. Hə, mən pedofili başa düşə bilmərəm. Bu ailəsində nəsə zorakılıq olub, falan olub. Okey, zorakılıq olub, getsin müalicə alsında. Yəni, mən pedofili başa düşə bilmərəm. Fırıldaqçı psixologiyanın uydurduğu bir şey. Uydurduğu yəni mən səhnələşdirilməli. Mən pedofilizmi başa düşmürəm və hesab edirəm ki, təbii ki, insanda bir gen olaraq haradasa nəsə kod səhv gedə bilər. Mən bunu başa düşürəm, amma pedofilizmin başa düşmürəm. Və onu başa düşməyi də istəmirəm. Adam xəstədir, genində problem var. Geçin müalicə alsın. Dar yetdi. Yəni, bunun çox sadə bir şey var. Bir ara onlara bir şey qoyurlar, çip qoyurdular, şey elirdilər. Adam yəni və özün kontrol edə bilmirsə və belə bir şeylər varsa, bu adam cəmiyyətdən uzaq durulmalı və məcburi müalicəyə göndərilməli. Bir də xədm etmək indi Avropada da, Amerikada da bu cəza üsulu var. Mən bunu mən bunu da pis hesab etmirəm. Yəni, kim deyir ki, penis böyrəkdən daha vacib orqandır? Heç bir şey yoxdur. Heç bir orqan. Heç bir əsası yoxdur. Heç bir funksiyası yoxdur. Böyrəyin bir ağrıyanda çıxardırsansa, mədəvin harasındasa xərçəng varsa aldırırsan da, aldırırsansa. Bu da problem yaradır. Problem yaradır. Cəmiyyətə problem yaradır. Bəli. Bu xəstədir deyə o digər uşaqlara travma verib xəstəlik yaratmalıdır ki. Bəli. Bunun valideynlə problemi olub. Mən bunun valideynini çözmək lazımdır. Amma digər hallarda mən insanı başa düşməyə çalışıram. Əvvəl məndə bu his çox körşalmışdı. Egoizm daha çox idi. Amma indi daha empat olmağa çalışıram. Tam olaraq empatam mı? Ola biz o qiyməti verə bilmərəm özümə, amma müəyyən hissələrdə çalışıram insanı başa düşüm. Başa düşməyə başlayanda sözün açığı hirslənmirəm. Əvvəl başa düşmürdüm deyə hirslənirdim. Çox aqressiv davranırdım. Sonra başa düşürdüm ki, bəzi adamlar xaypın qurbanıdır, bəzi adamlar propagandanın qurbanıdır, bəzi adamlar ailəsinin qurbanıdır, bəzi adamlar yedi qidanın qurbanıdır. O Bəli. Qədər. Fərqli növ qurban var ki. Hə, növ qurban var ki. Amma təkrar edirəm, pedofilin bura aidiyyəti yoxdur. Kimsə ailəsində travma yaşayıbsa, həyatında travma yaşayıbsa, başqalarına travma yaşatmaq hüququna malik deyil. Sənin azadlığın, mənim azadlığım başlayan yerdə bitir. Bunun empatiya ilə heç bir əlaqəsi yoxdur. Çox təəssüf ki, bu pedofiliya falan şərq ölkələrində geniş yayılıb. Kabildə bir kitabçı kitabı var. Əfqan
reallığını göstərir. Oğlancılıq sözü ilə. Hə, Tespress tərəfindən nəşr olunub, Livrafta da var. Oxuyun o kitabı. Görəcəksiniz. Belə. Çürük düşüncə. Təhsil. Onun zini olmadığını çünki düşünür. Bəhanə, çünki onun üçün bir bəhanələr uydururlar. Üləma. Hə, bəhanələr uydururlar. Üləma. Peyğəmbərin adına hekayələr uydururlar. Halbuki Peyğəmbərin avtobiografiyası ondan 100 il sonra yazılıb. 100 ilə nələr uydura bilərsən? Artıq onun silahdaşları da yoxdur. O qədər şeylər də, şəqlilərin də nağıl danışmaq kimi böyük bir praktikası var, min bir gecə nağıllarından götürsək. Şəqlilərin böyük bir nağıl danışma praktikasından götürsək, vəfat etmiş Peyğəmbərə 100 ildən sonra avtobiografiyasına rəvayətlərin uydurulması çox asan məsələdir. Eyni şey də Peyğəmbər sallallahu əleyhi və səlləm haqqındadır. Yəni ona görə mən o məsələlərdə avtobiografiyasında olan o uydurma məsələlərə artıq skeptik yanaşıram. Yəni, mənbə ver mənə, mənbə. Bir qrup gənc var. Bunlar yaşları 15-25 yaş arasında dəyişir. Bunlar həqiqətən inanırlar ki, onlar qurddan əmələ gəliblər. Çünki onlar türkdülər. Hı-hı. Qurddan yaranıblar. Mifik də yox, ha. Romul şeyin romanın da yaranması qurddan olub da. Romul və onun qardaşının qurd böyüdüb və indiyənə qədər romanın simvolu qurddur. Amma romanlar demirlər, biz türküyü. Sən totemizm var, şamanizm var, yəni din müxtəlif dinlər var. Biz daha çox belə qurd, druidlər ağacla şey edədilər. Onların ağacdan yaranma bir şeyi var. İranlılar aslanla. Hə, hə. Şirdi mərkəzdə. Çünki gördükləri o olub da. Yəni sən bir doğulduğun yerdə ancaq qurd görürsən. Deyirsən ki, yəqin mən qurddan yaranmışam da. Mən bəyimi qurddan görürəm. Bu şeylər deyir ki, Babilistanda bunlar Dəclə və Fərat çayının sahilində yaşayıblar. Gil görüblər. Hər şey gildən düzəliblər. Deyir, insan gildən yaranır. Çünki misal çoxdur ya adam. Rəvayətlər, hə. Yəni inəkdən yaranma söhbəti var. Hə, hə. Məsələn, cənnət məsələn isti olaraq təsvir olunmasında səhra istisi var, amma atəş pərəstliyi də od müqəddəsdir deyə cənnət cəhənnəmə oxşuyur. İslamın cəhənnəminə oxşuyur. Yəni miflər, tarixlər. Amma altını qazıb o mənanı tapmaq, çıxartmaq lazımdır. Bizim bizə verilmiş bir informasiya var. O ötürülmüş informasiyada nə var? Onu bir yerə çevirəcəyimiz artıq bizim. Ay, sağ ol. İnformasiya nədən ibarətdir ki, bir-birinizi başa düşün, bir-birinizi anlayın, oğurlamayın, öldürməyin. Bən. Əsas məsələ bütün dinlərin budizm, krişnayetlik, sintaizm, iudaizm, xristiyanlıq və müsəlmanlıqda əsas ana xətt buydu. Öldürmə, oğurlama, yalan danışma və bununla bağlı cəzalar var da. Yəni, yalan danışdın, oğurladın, öldürdün. Bütün bu dinlər bunu deməyə baxmayaraq, bütün bu dinin nümayəndələri deyirlər ki, mən öldürə bilərəm, çünki mənim kitabımda sən mənim kitabıma inanmırsan deyə mən səni öldürə bilərəm. Çünki özün üçün bir şey uydurmusan ki, mənə inanmayan məndən deyil. Halbuki sən onu başa düşsən ki, axı onun da dini deyir ki, öldürmə. Niyə öldürsən ki? Niyə oğurlayır? Kitabın demir. Bir müsəlman müsəlmanı niyə öldürsün ki? Bu da günahdır da. Yəni o ölən də öldürülən də Allahu Əkbər deyə qışqırır. Ay, sağ ol. Və hər kəs özünü bir haqlı və ədalətli hesab edir. Çünki bir-birimizi başa düşmürük də. Yəni mənə görə empatiya bir-birini başa düşməkdir, özünü başqasının yerinə qoymaqdır, onu anlamaqdır və mümkün qədər, o anladığın qədər kömək edə biləcəksənsə, aydınlada biləcəksənsə, aydınlatmaqdır. Çox vacibdir. Növbəti münasibətdə United Coffee Beans-lə aydınlanmaq ümidi ilə. Qismət olsa, ha? Qismət olsa, ha? Qismət olsa. Görüşürüz. Sağ olun. Sağ olun. Thank you.